Dövlət İmtahan Mərkəzi 2022-23-cü tədris ili üçün Ali Təhsil Məsələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistraturalarının boş qalan yerlərinə qəbul olmaq üçün avqustun 8-dən 14-nəyə ixtisaslaşma seçimi elan edib. Boş qalan yerlərə qəbul 20 fevral və 29 may tarixlərində keçirilən qəbul imtahanının birinci və ya ikinci cəhdində toplanmış ballar əsasında müsabiqə yolu ilə aparılır. Boş qalmış ixtisasların seçiminə magistraturaya qəbul imtahanının birinci və ya ikinci cəhdinin nəticələrinə əsasən müəyyən edilmiş minimal tələbləri ödəyən və ixtisaslaşma seçimində iştirak etmək hüququ qazanan bakalavrlar buraxılırlar.